belə gəlir ki, bu və buna bənzər tarixi hadisələrin və faciələrin əsl qiymətini tarixdə biləcəkdir. Burada oturan siyasətçilər bunu istəsələr də belə bilməyəcək. Çünki burada şəxsi maraqlar var, baxışlar var, müxtəlif mənafələr var, arxasında siyasət var. Hər halda siz gəm qabağı mənə dediyiniz sözlərdə yaddan çıxın. Mən gəlirəm o sözü. Deməsəniz yaxşıdır. Yox, yox, deyəcəm. Deyəməzsiniz. Mən hər şeyi deyə bilərəm. Deyə bilməzsiniz. Mən düşünürəm ki, Azərbaycanın qarşısında, Azərbaycan millətinin qarşısında mənim anlamaçıq gücüm dağıdır. Məsələ bundadır ki, Sürət Hüseynovun hazırlamış olduğu və həyata keçirdiyi qiyam Rusiyanın və İranın kəşfiyyat orqanları tərəfindən hazırlanmışdır. Burada məqsəd siz qiyamın əleyhinədir, sağ. Mən əvvəldən demişəm. Qiyamdan qabaq biz söhbət eləmişik, bu qiyamın əleyhinə olub. Bu mən əvvəl o sözü demişəm. Burada məqsəd siz qiyamın əleyhinədir, sağ. Mən əvvəldən demişəm. Qiyamdan qabaq biz söhbət eləmişik, bu qiyamın əleyhinə olub. Bu mən əvvəl o sözü demişəm. İndi deməyə çətindir ona. Yox, bugün də deyirəm ki, o qalır soruya. Əlfəz bəy, mən dünən də demişəm, bugün də deyirəm ki, Sürət Hüseynovun Gəncədə qaldırmış olduğu hadisə bir adı var, qiyam. Dövlət çevrilişinə cəhd. Mən bunu belə qiymətləndirmişəm, bugünə qədər o fikirdəyəm. Bunun səbəbləri başqadır. Bəli, Azərbaycan Xalq Cəbhəsi hakimiyyətinin zəifliyi, təcrübəsizliyi, o dövrdəki situasiyaların mürəkkəbliyi, Azərbaycan dövlətçiliyin özünün hələ kifayət qədər güclü olmaması və bundan istifadə edən İranın, Rusiyanın Azərbaycandakı maraqlarını təmin edə biləcək şəxsin Azərbaycana gətirilməsi. Burada əlbəz elçi bəq məsələni dedi, ancaq üstündən keçir. Bəli, məqsəd, qiyamda qarşıya qoyulan başlayan məqsəd Ayaz Mütəllibovu Sürət Hüseynov hakimiyyət başına gətirmək. Alfəz bəyin xidməti o oldu ki, birincisi, bəli, Azərbaycan vətəndaş müharibəsi artıq başlanmışdı, onun qarşılanmaq lazımdır, çünki Gəncədə qan tökülmüşdü. Alfəz bəyin xidməti onda oldu ki, hadisələri düzgün qiymətləndirib Heydəliyev hakimiyyə gətirə bildi. Heydəliyev gətirməmişəm. Da buradan da bu istəsiniz artıq. Yaxşı da, mən də sizə kim gətir baxı, bəy, siz dəvət eləmişdiniz onu. Alfəz bəy, mən də yadıza gəlirsə. Mən də gəlmişdik, Alfəz Elçibəy gəlirsə. Mən onu gətirmişdim baş nazir. Xəbər söyləmə də şeirini istəmirdim. Bir dəqiqə, baş nazir, bəli, Fərəsörüm, Bənəfəndə, dedim, çıxma. Bənəfəndə dedi ki, mən yerimi verirəm. Gəldim, danışdım baş nazirliyin, bir iki gün dedi ki, düşünərəm. Əlbəttə. Sonra getdi, gəldi, dedi ki, baş nazirliyinə mən bir iş görə bilmərəm. Bu qanun vericilik, məndə olsa bir iş görərəm. Əlbəttə, üzr istəyirəm, bağışlayın siz, mən məlum olursanız, son vaxt çox hürsələsiz olun, kim kimi üzr istəyirəm, danışın. Əksinə, mən sizə çox imkan vermişəm, elə ona görə bura gəldim, ona görə. Bundan sonra verməyəcəm. Artıq bundan sonra da siz mənim qarşıma ola bilməyəcəksiniz, bunu da bilməyəcəksiniz. Xoşum gəlir. Tələbəm mənə qarşıma var zəfərdir. Bütün tələbələrim mənə qarşıma var zəfərdir. Mən də ləzzət arayıb ki. Yadınıza gəlirsə, iyun ayının 6-sından 7-sinə keçən gecə mən keçmiş Maliyyə Naziri Salih Məhmədoğlu sizin yanınızda oldu. Milli Məclisdə. Yarım saata qədər bizim söhbətimiz oldu. Mən də Salih müəllim də məsələni belə qoyduq ki, Rusiyanın kəşfiyyat orqanlarının planını pozmaq üçün Heydəliyevin Bakıya gəlməsini təmin etməlisiniz. Bunu mən bugün sizin qarşınıza etiraf edirəm ki, belə söhbətimiz oldu. Siz, bəli, tərəddüd edirdiniz. Nə dedi? Tərəddüd edirdiniz. Nəyiniz? Heydəliyevin Bakıya gətirilməsini tərəddüd edirdiniz. Buyurca. Ancaq sonradan, deyirsiniz, mən onu dəvət etmədim. Sizin prezident olduğunuz hakimiyyətin dövründə sizin icazəniz və ya müvafiq orqanların icazəsi olmasaydı, Naxçıvana Rəsul Quliyevi Şakirlə həmin təyyarə göndərilə bilərdim, mən dərdim yox. Bəli, siz Heydəliyevi xalqın böyük əksəriyyətinin təşkili ilə Bakıya siyasi hakimiyyətə gətirməkdə Azərbaycan xalqı qarşısında mənə bir yer ki, çox ciddi xidmət göstərir. Siyasi hakimiyyətə prezident kimi yox, biz gətirdik, orada kömək eləsin. Aydındır.
Ve gelenden sonra sizin özünüz dedi ki vatandaş çevre şey etmesin ve şey hacmeti kastetmesin. Ona getirmiş. Ve getirmeden sonra sizin özünüz de burada itiraf ettiniz ki Fazal Bey ben istemiyorum. Sen durup ben diyeceğim siz diyeceksiniz siz yalan diyorsunuz. Sizlere söz demişsiniz ki ben o desem senin için hiç yaş olmaz. Tabii bu en yeni tarihti. Biz bugün en yeni tarihi yaradıksa bütün üstlerine tamamen bir rahatta kalmalı. Yün hadiseyle bağlı. Siz ne bilirse benim hakkımda değil. Bir vakit diyeceğim. Yok diyeceğim. Niye akıllı bir vakit diyeceğim? Sizin sözün her sözü bir ifade var diye. Her atmacanın öz yeri var, her noktanın durduğu yer. Her atmacanın da yerini saklıp diyelim. Bu yeri var diyeceğim. Evet Bey, ne bilirsiniz? İstenilen vakti sizin Heydar Aliyev hakkında sizden söz değil. Bu mesele müzakere olunuktu. Heydar'da falan. Bu mesele aydındır. Sen yaradaşın da pis değil. Neleri demişsen özünü demiş. Fezal Bey, belki yaradaşınızı biraz... Yok, ben ne demişemse... Yadınıza sağ. Siz hakimiyette o zaman kim müdafaa ediyordunuz? Ne zaman? Benimle danışanda kim müdafaa ediyordunuz? Ben sizin prezidentliğe gelmenizin tarafta olanlardan biri olmuşum. Ve prezident olan da kimi müdafaa ediyordunuz? Sizi müdafaa etmeyeceğim. Ve son kıyamda kimi müdafaa ediyordunuz? Son kıyamda ben Sürep Şeynov'u... Ya sana kimi, kıyamda kimi müdafaa etmişsiniz? Ben sonra kimisi müdafaa etmişim. Onda opozit taraf ne oldu? Hangi taraf? Mesela aydın. Yok bir dakika diyeyim de. Siz dediniz, gördünüz ben burada hiç neye, hiç neden yükselemezdim. Ve takip edirem, ayın 6'sından 7'sine geçen gece. Ben sizin yanınızda oldum, Salih Mehmetov'la beraber. Ve dedim ki, vaziyetten çıkmak için Heydar Aliyev'i getirmek lazımdı Bakı'ya. Bu sözü burada çevirmeyin, başka söz verme. Burada sonra, burada çıkmamışsan Heydar Aliyev'e mermat verirsin ya da ben mermat veririm. O işidir. Buradan oraya söz ver, ne oldu? Yok, zaten yok. Benim mövqeyim bellidir. Ben biz çünkü... Biz danışanda demek nesel bir şey çıkacak, söz çıkacak. Kimse hayırda bu mesele kaldı. Ülke verir, ben danışırım. Bağlayırım bunu. Ben ülke verir, ben danışırım. Ben sen vermiyorum. Bağlayırım. O...